Salam, kanalıma və yeni videoma xoş gəldiniz. İnşallah hər biriniz yaxşısınız. Bu məlum hadisələrdən dolayı yəni nə qədər yaxşı olmalıdırsa, ən azından o qədər yaxşısınız inşallah. Sağlığınız, səhətiniz yerindədir. Biz şükür yaxşıyıq. Mən biraz xəstələnmişəm. Səsimə görə belə narahatdır. Bugün ərzində vlog çəkməmişəm, yəni vlog çəkəcək bir vəziyyətdə olmamışam. Həqiqətən də bu əvvəldən çəkib hazırladığım vlogumdur ki, səsimi sonradan yazıram. Vlog çəkməyə heç demək olar ki, vaxt olmayıb. Elə bütün günü telefon əlimdə təzə yeni olan xəbərlərə baxıram. Televizorda da həmçinin televizor bütün günü açıq vəziyyətdə olur ki, baxaq, yəni təzə xəbərlərdən məlumatımız olsun. Biz hal-hazırda da televizorda baxırıq. Saat 12-yə artıq az qalır. 7-ci gündür ki, artıq bitir. Ancaq hələ də dağınıqlıqlar altından insanlar çıxarırlar. Ona görə hələ də ümid var. İnşallah bu geri qalan günlərdə də sağ insanları çıxara bilərlər. Həqiqətən dəhşətli bir faciədir. Bilmirəm, siz baxırsınız, baxmırsınız. YouTube-da daha çox olur, yəni videolar. Demək olar ki, baxmadığım video qalmayıb. Adam baxdıqca belə çox pis olur. Nə bilim, Allah xəstə olanların hamısına şəfa versin, xəstə olanların hamısına şəfa versin, yaralılara. Hələ də dağınıqlıqlar altında olub da kömək gözləyənlər inşallah tezliklə köməyinə çatsınlar. Ölənlərə Allah rəhmət eləsin.
Videom bu kadar idi. Videonun evvelinde de dediğim gibi bu hadiselerden önce çektiğim videoydu. İle hazırlıyordum ki hemen günüyle yüklemeye koyayım. Yüklensin, sizinle paylaşayım. Ancak teessüf ki yeni uyandık. Hele haberler işitti. Ona göre paylaşmamıştım, kalmıştım. İnşallah çalışacağım ki sabahtan videolarıma devam edeyim çekmeye, vloglar paylaşmaya. Ancak söz vermiş kimi de olmayayım, yani bilmek olmaz. İnşallah bir hadise baş vermez. Biz hal-hazırda canlı canlı bakırız televizyonda, yani hal-hazırda ile indi tekrar zelzele oldu. 4,6 bal gücünde bir zelzele oldu. Binaların uçmak tehlikesi var. Ne bileyim, bile biraz yine orada karşılık yaşandı. İnşallah başka neyse bir hadiseler baş vermez. Bu kadarıydı videomda. Sağ olun, sağlıkla kalın. Allah'a emanet olun.